Son günlərdə Azərbaycan səhiyyəsinin bəzi rüşvətxor həkimlərdən anormal hərəkətləri xəstələrin ciddi narazılığına səbəb olur. Elə xəstələr olur ki, onlardan pul tələb edən həkimləri sübut üçün öz telefonları ilə, mobil telefonları ilə çəkərək saytlarda işıqlandırmasını və Səhiyyə Nazirliyinin həmin həkimlər haqqında ciddi tədbirlər görməsini istəyirlər. Mənbə xəbər alan saytına bildirir ki, Sumqayıt şəhər 3 saylı poliklinikasında açıq şəkildə bazar hökm sürür. Videodan məlum olur ki, sözü gedən müəssisə dövlət xəstəxanası olsa belə, hər bir işin ayrı-ayrı öz qiyməti var. Sumqayıt şəhər səhiyyəsinin müdiri bu yaxınlarda dəyişilsə də, köhnə qanun qayda hələ də qalmaqdadır. Sumqayıt şəhər 3 saylı poliklinikasında xidməti qiymətlər 3 manatdan başlayır. Üzü yuxarı və necə deyərlər, damara baxıb qan alırlar. Xəstələrin taleyi həmin həkimlər üçün maraqlı deyil, əsas puldur. Onda qeyd edək ki, Sumqayıt şəhər 3 saylı poliklinikasında bu cür rüşvət hallarının mətbuatda işıqlandırılması birinci hal deyil. Dəfələrlə olsa da heç bir tədbir görülməyib. İnanırıq ki, videodan sonra Səhiyyə Nazirliyi və aidiyyatı qurumlar öz lazımi tədbirlərini görəcəklər. Qarşı tərəfi dinləyib mövqelərini işıqlandırmağa hazırıq. Şeydir. 5 manat olmaz. Onu günkarın içi alır, həkim yazır, ona görə, yoxsa 5 də səhər verim də, gələndə həkim yazanda olar elə. Üstümdə azdır də, özüm o yüzəyə düşəcəm. Onun üçün. 15 manatdan aşağı baxmır, özür. Bildim də, yəni, mən özüm uyuzuya düşəcəm deyə, yəni, bura versəm, pulum qalmayacaq, amma sizə sabah verə bilərəm də, elə deyil. Hə, olar elə. 15 yaş gedirdə. Bir qədər, baxın ona. Neçə manat bu, baxın ona. Dörd ya. Buyur. Sabah siz olursunuz da burada. Sabah 9-dan gəlməyəm. Seravlı həkim yazmalıdır da sabah canım. Düzdür, sizdə qalır. Sabah 9-da gəlir. Heç nədə 5 manatda oldu. Özünüzə verəcəm, yoxsa həkimə? Və özünə verəcəm. Həkimə pul ehtiyac olacaq. 10 manat verəsən, mənim ehtiyacım. Hə, heç nə, oldu. Elə qorxulur, yüzdə